Müəllimlərdən pul tələb etdiyi iddia olunan direktor işdən çıxarılıb. Oxazın məlumatına görə, Sumqayıt şəhər 32 saylı tam orta məktəbin direktoru Esmira İbrahimova ilə bağlanmış əmək müqaviləsinə xitam verilib. Xatırladaq ki, ötən gün məktəb direktorunun müəllimlərdən pul tələb etməsi ilə bağlı səs yazısı yayılıb. Təcili məktəbin yəni uçuq sökük yerlərini 4-5 gün ərzində təmir eləməliyik. Ona görə sabah hamı bir nəfər kimi 50 manat pul gətirir və şüşələr sınıqda salınacaq, dəhlizlərə biraz əl gəzirmək 4 gündə. Usta haqqı onlar hamısı yəni ancaq çatdıracaq, artıq qalsa bir balaca da jalüzlərə. Sabiq direktor yayılan xəbərlərdən sonra Baku TV verdiyi açıqlamada bunları demişdi. Mənim səsim deyil, ağ yalandı, böhtandı. Yəni ki, o kimdirsə böhtan atıb mənə. Mən şoka düşdüm. Mən heç bir səs yayılmayıb.